Gününüz uğurlu olsun, hörmətli izləyicilər. Keçmişə baxış verilişi efirdədir. Verilişimizin bugünkü mövzusu ötən verilişlərimizdə olduğu kimi Azərbaycanda dövlətçilik ənənələri və bu ənənələrin idarə etmə mədəniyyətinə təsir edir. Ötən verilişimizdə Ağqoyunlar dövlətinə qədər gəldik, çıxdıq. Tarixçilərimizlə bu mövzu ətrafında müzakirələr apardıq. Bugünkü mövzumuzu Ağqoyunlar dövləti və bu dövlətdə dövlətçilik ənənələri, Ağqoyunlar dövlətinin Azərbaycanda dövlətçilik ənənələrinə təsirindən danışacağıq. Mövzu ətrafında bizimlə həmsöhbət olacaq tarixçi İlham Məmmədov və Mənsur İlyasov. Xoş gördük sizləri, salamlayırıq. Xoş gəlmisiniz. Azərbaycan xalqının təşəkkül tapmasına Ağqoyunlu dövlətinin böyük təsiri olub. Yəni bu əsasən özünü nədə göstərdi? Azərbaycan xalqının təşəkkülü haqqında biz əvvəlki verilişlərdə danışmışdıq. Yəni bu proses digər xalqlarda olduğu kimi bizdə də son dərəcə böyük, uzun müddətli bir prosesdir. Ümumiyyətlə Azərbaycan xalqının təşəkkülü deməli xalqların, millətlərin, qövmlərin təşəkkülü kimi uzun bir dövr keçmiş mürəkkəb etnik itməli proseslərdən ibarətdir. Bu xalqın təşəkkülü əlbəttə ki, yalnız bir dövlətin, məsələn, Ağqoyunlu dövləti kimi 30 ildən çox bir qədər çox mövcud olmuş dövlətin mövcudluğu ilə əlaqədar deyil. Bu proses artıq əvvəlcədən demək olar ki, başa çatmışdı. Çünki Azərbaycan xalqının formalaşması hələ erdən əvvəlki dövrdə başlanmış. İndi belə hesab edirlər ki, Atropatiyan Albaniya dövlətlərinin meydana gəlməsi ilə xalqımızın təşəkkülü prosesi başlandı. Xalqın təşəkkülü prosesi, o cümlədən Azərbaycan xalqının təşəkkülü prosesi həm Azərbaycanın özündə yaşayan, əsasən birinci növbədə türk dilli tayfaların, qeyri-türk dilli tayfaların qaynayıb qarışması, eyni zamanda əlbəttə ki, dövlətçiliyin daha deməli, möhkəm dayaqlar üzərində dayanması və həmçinin Azərbaycana kənardan gələn etnik deməli, axınların çox mürəkkəb bir dövrdə prosesdə yəni burada yaşayan xalqların və gəlmə xalqların qaynayıb qarışmasına meydana gəlmişdir. Onun üzrə xalqımızın təşəkkülü prosesi hələ deməli, 2000 ildən çox bizim yaşadığımız, yəni söhbət etdiyimiz dövrə görə 15-ci əsrə aiddirsə, ondan əvvəlki dövrə aiddir. Və xalqın bəli, təşəkkülü, bizim xalqın, Azərbaycan xalqının təşəkkülü prosesi belə deməli, deyilir ki, Ərəblərin Azərbaycana gəlməsi, Azərbaycanda İslam dilinin meydana gəlməsi, İslamın qəbul edilməsi ilə əsasən başa çatmışdır 7-8-ci əsrlərdə və nəhayət deməli, 11-12-ci əsrlərdə Azərbaycana Səlcuq türklərinin gəlməsi ilə yəni 11-12-ci əsrlərə aiddir, yəni bizim xalqımızın, Azərbaycan xalqının, Azərbaycan dilinin formalaşması deməli, başa çatmışdır. Yəni xalq kimi formalaşmaq artıq Azərbaycan bizim xalqımız üçün 11-12-ci əsrlərə aiddir. Təbii ki, bu həm də özünü onda göstərmişdir ki, artıq bizim dilimiz 11-ci əsrdə bir dil kimi formalaşmış. Əgər ədəbi dil kimi bir var danışıq dili, bir də var danışıq ədəbi dil kimi formalaşması ona görə 11-12-ci əsrlərə aiddir ki, bunu sübut edən faktlar var. Artıq 11-ci əsrdə bizim doğma dilimizdə yazıya alınan Kitab-ı Dədə Qorqud dastanı kimi möhtəşəm bir dastanımız var. Bu, əgər 11-ci əsrdə artıq bu möhtəşəm ədəbi əsər, dünya xalqlarının tək tükməli xalqlar var ki, belə bir möhtəşəm deməli, əsər var, şübhə xalq ədəbiyyatı var, misal Skandinaviya xalqlarında Nibelunglar haqqında əfsanə, sonra bizdə, ondan sonra digər bəzi türk xalqlarında Törəyişdir və digər dastanlar var və bu Kitab-ı Dədə Qorqud dastanının Azərbaycan dilində yazı yayılması artıq bizim xalqımızın və bizim dilimizin formalaşmasının 11-12-ci əsrlərdə əsasən başa çatması kimi qəbul edilir. Bu tarix ilmində artıq bu bir mənalı şəkildə qəbul edilmişdir. Lakin xalqın deməli, yəni təşəkkülü prosesi deyəndə daha da təkmilləşməsi, daha böyük deməli, mühüm, əhəmiyyətli, daha böyük məsələn bitkin bir toplum kimi təşəkkülü prosesi sonrakı dövrlərdə davam etmişdir. Bu 11-12-ci əsrlərdən sonra Azərbaycanda gedən etnik siyasi proseslər, iqtisadi proseslər, bunlar Azərbaycan xalqının daha da deməli, inkişafına bitkin bir səviyyə gəlib çatmasına şübhəsiz ki, deməli, bu hadisələr sübut edir. Azərbaycanda həmçinin Teymuri dövlətinin süqutundan sonra Qaraqoyunlu və nəhayət Ağqoyunlu dövlətinin yaranması, bunlar da Azərbaycanda xalqımızın bir toplum kimi, mədəni, etnik toplum, siyasi, iqtisadi edilməli toplum kimi inkişafına çox müsbət təsir göstərmişdir. İndi təbii ki, məsələn, Azərbaycanda
xalqımızın, Azərbaycan xalqının çox mühüm hissəsi Azərbaycanda yaşayan, həm şimal, həm də cənubi Azərbaycanda yaşayan tayfaların, məsələn, həyat tərzinin adı qədardır, yarım köçürə həyat tərzi keçirən tayfalarımız var idi, köçürə həyat tərzi keçirən tayfalarımız var idi və bunlar da Azərbaycanda dövlətçiliyin özünə məxsus inkişafında çox böyük rol oynamışdır. Məsələn, təbii ki, Qaraqoyunlu, Ağqoyunlu dövlətləri bunlar Azərbaycanda yaşayan, Azərbaycandan kənarda yaşayan, ancaq əsasən köçəri maldarlıqla, yarım köçəri maldarlıqla məşğul olan tayfalar idi. Lakin bunlar Azərbaycanın siyasi həyatında əvvəllər də mühüm rol oynayıblar və tarix şərait elə gətirdi ki, Teymur dövlətinin süqutundan sonra Azərbaycanın şimal deməli şərqində bitkin dövlətçilik ənənələrinə malik olan Şirvanşahlar dövləti ilə yanaşı Azərbaycanın Kürdən cənubdakı torpaqlarında və bu ərazilərimizdə dövlətçiliyin bərpasında və inkişafında bu köçəri və yarım köçəri tayfaların, yəni Qaraqoyunlu, Ağqoyunluların çox böyük rolu olmuşdur. Yəni bunlara, məsələn, xüsusilə Ağqoyunlulara tam köçəri tayfa demək də olmaz. Çünki onların, əgər Qaraqoyunlular, deməli, daha çox köçəri maldarlıqla məşğul olsalar da, ancaq bunların Azərbaycanın müxtəlif bölgələrində sabit, oturaq həyat tərzi keçirən hissələr də var idi. Məsələn, Ağqoyunlular bu da, bu tayfada, yəni əslində bir tayfadan ibarət deyil Ağqoyunlular. Ağqoyunlular tayfa ittifaqıdır, onun əsasında şübhəsiz ki, Bayandur tayfası kimi möhtəşəm Azərbaycan tayfası var. Hələ Dədə Qorqud Dastanında həmin tayfanın adı qeyd edilir. Və bunların həm şimal, həm də cənubi Azərbaycanda daimi yaşayış bölgələri də var. Ancaq həyat tərzi elədir ki, Ağqoyunlu tayfalarının da Qaraqoyunlular kimi çox mühüm təsərrüfat fəaliyyətlərindən biri yarım köçəri və köçəri maldarlıqdır. Yəni bunlar Azərbaycanın deməli, həm şimalı, həm cənubu, həm də qonşu Anadolunun şərqi, sonra İranın ərazisi, İraq bu ərazidə geniş bu arealda, yəni türk tayfalarının əslində üstünlük təşkil etdiyi bu ərazidə bu Ağqoyunlu tayfaları təsərrüfat fəaliyyətli yanaşı, eyni zamanda siyasi, etnik, deməli, mədəni, siyasi, iqtisadi fəaliyyətlə də məşğul olmuşlar. Və bu tayfalarımızın dövlət yaratması, həmin şəraitdə hakimiyyət ələ keçirməsi, bu xalqın konsolidasiya edilməsində, sonra mədəni, etnik, siyasi cəhətlərin deməli, inkişafında bu Qaraqoyunluq və həmçinin Ağqoyunlu tayfalarımızın yəni dövləti yaratmasında və inkişafında şübhəsiz ki, böyük rolu olmuşdur. Və bu Ağqoyunlu tayfasını mən deməli, daha doğrusu Tayfa İttifaqının Azərbaycan xalqının ayrılmaz tərkib hissəsini təşkil edən bu deməli, toplumun Azərbaycan xalqının həyatında daha böyük bir rolunu, onu, xüsusilə ondan deməli, o cəhətini qeyd etmək istəyirəm ki, Ağqoyunlular ilk dəfə Azərbaycanda dövlət yaradarkən həmçinin Azərbaycanı beynəlxalq miqyasda deməli, beynəlxalq əlaqələr, Avropa ilə siyasi əlaqələr yaratmaq baxımından daha böyük rol oynamış dövlət kimi də Azərbaycan tarixinə daxil olmuşlar. Yəni ilk dəfə Ağqoyunlu dövlətinin yaradılması dövründə, formalaşması mövcud olduğu dövrdə Azərbaycan Avropa ölkələri ilə Roma Papası, Venesiya, ondan sonra Almanya, məsələn, Valaxiya, Moldaviya, sonra Burqundiya Hersoqluğu və digər Avropa ölkələri ilə ilk dəfə diplomatik əlaqələr yaratmış. Həm ticarət nöqtəyi nəzərdən, həm də ki, siyasi deməli, məqsədlər nöqtəyi nəzərdən Avropa ölkələrində geniş diplomatik əlaqələr yaratmış bir dövlətimizdir. Şübhəsiz ki, bu cür beynəlxalq əlaqələrin bu dövlət tərəfindən, Ağqoyunlu dövlət tərəfindən yaradılması əlbəttə xalqın daha da inkişaf etməsində, inkişar etməsində həm mədəni, həm məsələn siyasi təfəkkür baxımından inkişafında bu dövlətin Azərbaycan tarixində çox böyük rolu vardır. Baxmayaraq ki, bu dövlət Azərbaycan tarixində ən az mövcud olmuş vaxt nöqtəyi nəzərdən dövlətlərimizdən biridir. Mənsur müəllim, Azərbaycanda dövlətçi ənənələrinin daha çox inkişaf olunduğu bir dövrdür. Ağqoyunlar dövlətinin mövcud olduğu dövr. Ümumiyyətlə, Ağqoyunlar dövləti hansı əraziləri əhatə edirdi? Ümumiyyətlə, İlxan müəllim, çox doğru qeyd edir ki, ümumiyyətlə, ilk dövrdə Ağqoyunlu dövlətinin özünün bir təşəkkülünə gələndə Ağqoyunlu dövlətini formalaşdıran o tayfaların mənşəyinə baxmaq lazımdır. Tarixi faktlar, ilk tarixi mənbələr sübut edir ki, hələ 6-cı əsrin sonu 7-ci əsr əvvəllərində Ağqoyunlu və Qaraqoyunlu adlanan Oğuz mənşəli tayfalar Dərbənd keçidindən Araz çayına qədər Naxçıvan,
və sonralar isə bütün Cənubi Azərbaycan ərazisində yayılıblar. Həm Ağqoyunlu tayfaları, həm Qaraqoyunlu tayfaları Azərbaycan xalqının, Elxan müəllim qeyd etdi ki, Azərbaycan xalqının etnogenezində fəal iştirak edib. Yəni bu tayfalar 11-ci əsrin 30-40-cı illərində Oğuz mənşəli tayfaların, onu da qeyd etmək lazımdır ki, Oğuz tayfaları və yaxud da Oğuz mənşəli tayfalar Dərbənd keçidi vasitəsilə Azərbaycan ərazisində yayılıblar. İlk olaraq Böyük Qafqaz dağlarından Araç çayına qədər olan ərazilərdə məskunlaşıblar və daha sonra Naxçıvan və daha sonra Cənubi Azərbaycan ərazisində yayılıblar. Bunlar Cənubi Azərbaycan ərazisində məskunlaşanda köçəri tayfalar idi. Oğuzlar hamısı köçəri. Hardan gəlirdilər? Şimali Oğuzların gəlməsi müxtəlif yerlərdəndir. Məsələn, Şərqi Avropa çöllərindən Oğuz tayfaları, konkret olaraq 11-ci əsrin 30-40-cı illərində Azərbaycan ərazisində məskunlaşmış Oğuz tayfaları və yaxud da Oğuz türkləri Şərqi Avropa çöllərindən gəlirlər. Onların orada bir dövləti də var idi, Oğuz dövləti. Və yaxud da tarix mənbələrində Oğuz xaqanlı deyirlər ona. Deyir ki, qısa müddət fəaliyyət göstərmiş dağınıq dövlət idi. Ancaq hər halda o dövlət dağıldıqdan sonra Oğuzların səpələnmə, Oğuz tayfalarının səpələnmə, o paylanma prosesi, həmin o coğrafiya və ətraf regionlara Oğuz tayfalarının səpələnmə, yəni köç prosesi başlayır. Və o cümlədən Oğuz tayfalarının bir hissəsi, işte bütün Oğuz tayfaları 24 tayfadır və 24 tayfanın işte hamısı Azərbaycan arasında gəlmə məskunlaşmayıb. Onların müəyyən hissəsi, yəni bir neçə tayfa Azərbaycan arasında məskunlaşdı. Və yenə deyirəm, bunlar həmin Azərbaycan arasında məskunlaşmış Oğuz mənşəli tayfalar Azərbaycan xalqı yerli türk dilli etnoslarla qaynayıb qarışdılar və Azərbaycan xalqının təşəkkülü prosesində fəal iştirak elədilər. Bir növ Azərbaycan xalqının Oğuz türklərinin Azərbaycan ərazisində məskunlaşması ilə Azərbaycan xalqının formalaşması prosesi başa çatdı. Qaraqoyunlu və Ağqoyunlu adlanan Oğuz mənşəli tayfalara gəldikdə isə bu tayfalar 13-cü əsrin sonlarında Anadolunun şərq hissəsində yarım köçəri həyat tərzi keçirən tayfalardır. Yəni yarım köçəri həyat tərzi bunların deməli həyat səviyyəsi, həyat tərzidir və üzr istəyirəm ki, dövlətçilik də o tərəfdən başlayıb. Niyə oradan, adından mən istəyirəm adından başlayaq bu dövlətin. Deyim də Ağqoyunlu. Ağqoyunlu yox. Birinci mən deyim ki, Ağqoyunlu və Qaraqoyunlu adlanan bu Oğuz mənşəli tayfalar, yəni Azərbaycan ərazisində məskunlaşanlar, onlar yarım köçəri həyat tərzinə keçiblər. Ancaq dövlətin özünü Ağqoyunlu bu tayfa birləşməsidir. Elxan müəllim yəni doğru olaraq qeyd edir ki, Ağqoyunlu tayfa birləşməsi və ondan əvvəl Qaraqoyunlu tayfa birləşməsi. Tayfa birliyidir. Tayfa birliyinin özünün dövlətçiliyinin dövlətçiliyin bəzi simvolları var ki, o tayfalar tayfa ittifaqlarında var. Məsələn bayraq var. Düzdür, tayfa ittifaqının pul sistemi yoxdur. Tayfa ittifaqının dövlətə məxsus olan gerbi də var. Ağqoyunlu və Qaraqoyunlu adlanan bu tayfa birləşmələrinin bayrağı var idi və əsas məşğuliyyət sahələrinə görə adlanır. Yəni bu Ağqoyunlu tayfa həm Qaraqoyunlu tayfa ittifaqında, iki olar üçün Qaraqoyunlu tayfa ittifaqı yaranıb, fəaliyyət göstərib, möhkəmlənib və həmin Qaraqoyunlu tayfa ittifaqının əsasında Qaraqoyunlu dövləti yaranıb. Yəni eyni zamanda birin qoyub verib birin danışıb. Ağqoyunlu tayfa ittifaqının əsasında Ağqoyunlu dövləti yaranır. Yəni bu dövlətlər tayfa birləşmələrinin əsasında yaranır. Və yəni hər həm Qaraqoyunlu tayfa ittifaqına daxil olan tayfalar, həm Ağqoyunlu tayfa ittifaqının təşkil edən tayfalar. Bunlar əsas məşğuliyyət sahəsi qoyunçuluqdur. Yəni bunlar tərəkəmə tayfalardır. Və buna görə də bunların tayfa ittifaqında o məşğuliyyət sahəsinə uyğun olaraq o ağ qoç və qara qoç təsvirləri var idi. Bu tayfa ittifaqlarının adı buradan götürülür. Təbii ki, hər iki tayfa birləşməsinin hakim tayfaları var. Qaraqoyunlu tayfa ittifaqında düz orada Baharlı tayfası, Azər Baharlı tayfasından başqa orada digər hakim tayfalar da var. Yəni hakim deyən aparıcı tayfalar. Məsələn orada Alpalı tayfası vardı, Cəgilli tayfası vardı, Nağlı tayfası var idi və s. Həmçə Ağqoyunlu tayfa birləşməsində də Bayandır tayfası idi. Və dövləti də Quran ilə bunlardır. Yəni hakim tayfadır. Və Ağqoyunlu tayfa birləşməsinin o tərkibinə daxil olan Bayandır tayfasının başçıları, indi orada tayfa əmirləri gedir onlarda. Tayfa əmirləri eyni zamanda tayfa ittifaqının başçılarıdır. Həmcə Qaraqoyunlu tayfa ittifaqında da hakim tayfa olan Baharlı tayfasının başçında duranlar, yəni o tayfanın başçıları, eyni zamanda Qaraqoyunlu tayfa ittifaqının başçılarıdır. Və bunların hər iki dövlətin, yəni mənşəyi, təşəkkülü məsələsində problemində gələndiyisə, artıq bu dövlətlər biz Azərbaycan ərazisində təşəkkül tapmayıb. Yəni hər iki dövlət Şərq Anadoluda formalaşıb. Çünki bunlar yenə deyirəm, bu tayfalar düzdür. 6-cı əsrin sonu 7-ci əsrin əvvəllərində Qaraqoyunlu və Ağqoyunlu tayfalarının Azərbaycan ərazisində, o dediyim bu həm indiki müasir Azərbaycan Respublikasının ərazisində, Naxçıvan bölgəsində, sonralar Cənubi Azərbaycana yayılıblar. Hər iki həm Qaraqoyunlu həm Ağqoyunlu tayfalar bunlar yayıldılar. Ancaq buna baxmayaraq bu tarixi fakt. Yəni ilkin mənbələr bunu təsdiq edir ki, həqiqətən də bəhs etdiyim dövrdə, yəni 6-cı əsrin sonu 7-ci əsrində bu tayfalar bu ərazilərdə məskunlaşdılar.
Və ancaq ki, bu tayfalar, bu ərazilərdə məskunlaşsa da, dövlətçiliyin, yəni hər iki dövlət, yəni həm Qaraqoyunlu, həm onu əvəz etmiş Ağqoyun dövləti, bu dövlətlərin bünövrəsi qoyulur, yəni özə əsası qoyulur məhz Anadolu ərazisində. Ağqoyunlu dövlətin əsasını qoyan Qarayoluq Osman bəy, yəni Ağqoyunlu tayfa birləşməsinin başçı, dövlətin əsasını qoydu məhz Diyarbəkirdə. Öz adına pul kəstirdi, xütbə oxutdurdu. Artıq bu dövlətçi simvoludur da. Düzdür, indi mənbələrdə bu götürürlər, bəylik kimi götürürlər. Qaraqoyunlu bəyliyi götürürlər, Ağqoyunlu bəyliyi götürürlər. Azı bəylik özü nə deməkdir? Bəylik xırda feodal dövlətidir. Məsələn, nümunə üçün götürən ki, Səlcuq imperiyasının parçalanması prosesində Anadoluda bir neçə xırda feodal dövlətləri yarandı. Məsələn, Konya Sultanlığı var idi onun içində, o cümlədən Osmanlı bəyliyi onlar və digərlər və Anadolu Səlcuq Sultanlığı və s. Bu kiçik kiçik feodal dövlətləri bəylik adlanır. Bunlar deyilir Anadolu bəyliyləri. Və həmçinin məsəl Ağqoyunlu dövləti də ilkin vaxtı, yəni formalaşmasının ilkin mərhələsində, təşəkkülünün ilkin prosesində bunlar, bu dövlət bəylik xırda feodal dövləti olub. Yəni Diyarbəkir və onun ətrafını əhatə edib. Belədir, Diyarbəkir vilayətini əhatə edib. Bu dövlətin ərazisi Diyarbəkirlə məhdudlaşıb. Və ondan əvvəl Qaraqoyunlu dövlətində deməli fəaliyyətinin ilkin mərhələsində bu dövlətin ərazisi Van Gölü ətrafına, yəni Van vilayətinə məhdudlaşıb. Azı dövlət olub. Dövlətçilik atributları var, pulu var, gerbi var, bayrağı var. Hökmdarlarının, yəni o belə deyə hər iki əmirin ya da tutaq Qaraqoyunlu əmirlərinin, həm Ağqoyunlu əmirlərinin adlarını xütbələr oxunub. Pul kəsilib, Diyarbəkirdə, Banda pul kəsilib. Yəni, bütün bunlar onu təsdiq edir ki, hər iki dövlətin bir növrəsi Şərqi Anadoluda qoyulub və konkret Şərqi Anadolunun hansı bölgələrində, yəni biri Van Gölü ətrafında və birisi də Diyarbəkir vilayətində. Sonra ikinci bir məsələ qeyd etmək lazım ki, Qara Məhəmmədin Azərbaycanda siyasi hakimiyyət uğrunda mübarizəsi, yəni daha doğrusu Azərbaycanda siyasi hakimiyyəti ələ keçirmək uğrunda Qara Məhəmməd çıxdı mübarizə. Düzdür, sülalənin əsasını Qaraqoyunlu tayfa ittifaqının başında duran, eyni zamanda Baharlı tayfasının əmri olan Bayram Xoca qoyub Qaraqoyunlu dövlətində Qaraqoyunlu sülaləsi hakimiyyətdə olub. Ancaq buna baxmayaraq, Qara Məhəmməd artıq Bayram Xocanın siyasi fəaliyyəti haqqında heç bir tarixi mənbədə məlumat yoxdur, heç bir tarixi fakt yoxdur. Ancaq ondan sonra hakimiyyətə gəlmiş oğlu Qara Məhəmməd artıq siyasi hakimiyyətində mübarizəyə başlayıb. Məsələn, Sultan Əhmədlə qonlu münasibət yaradır. Niyə görə Azərbaycanda hakimiyyəti ələ keçirdi? Çünki həmin vaxtda Sultan Əhməd özü də yəni Cəlari hökmdarı, Sultan Əhməd özü də Azərbaycanda hüquqi cəhətdən hakimiyyəti var idi, ancaq faktiki olaraq Azərbaycanda o hakimiyyətini itirmişdi. Onun hakimiyyəti yalnız Ərəb İraqına məhdudlaşırdı. Və onunla ittifaq bağlı qohumlu münasibətlər yaradır. Buna elmdə diplomatik deyirlər, nigah diplomatiyası, qohumluq əlaqəsi və qohumluq əlaqəsi yaratmaqla, yəni Sultan Əhmədin, yəni qızla ailə həyatı qurur və bu ilə Sultan Əhmədlə ittifaq yaradaraq Azərbaycanda Teymurların hakimiyyətinə son qoymaq istəyir. Çünki həmin dövrdə, yəni Qara Məhəmmədin Azərbaycanda siyasi hakimiyyət uğrunda mübarizə başladığı dövrdə Azərbaycan Kürdən cənubdakı torpaqları Teymurlar dövlətinin tərkibindədir. Yəni çox mürəkkəb bir siyasi şəraitdə Qara Məhəmməd bu siyasi hakimiyyət uğrunda Azərbaycanda siyasi hakimiyyət uğrunda mübarizəyə başlayır. Ancaq bu mübarizədə mübarizə uğurla nəticələnmir. Oğlu Qara Yusif bu mübarizəni uğurla davam etdirir və Azərbaycanda həm Teymurların, sonra isə Cəlarilərlə ittifaqdan üz döndərir, sonra Sultan Əhmədin hakimiyyətinə son qoyaraq Azərbaycanda hakimiyyətə yiyələnir. Və artıq bu artıq nə deməkdir? Bu artıq Qaraqoyun dövlətinin genişlənməsi deyil. Və sonra isə yaxın və orta şərqin digər ölkələrini işğal edərək imperiya çevrilir. Bu belə. Həmin proses Ağqoyunlara davam edir. Ağqoyunlu dövlətində də yenə də Ağqoyunlar siyasi hakimiyyət uğrunda mübarizəyə Uzun Həsən dövründən başlayırlar. Yəni ondan əvvəl Uzun Həsəndən əvvəl Ağqoyunlu əmirlərinin siyasi hakimiyyət uğrunda mübarizəsi Azərbaycanda hakimiyyəti ələ keçirmək uğrunda mübarizəsi haqqında heç bir mənbədə məlumat yoxdur. Nə Qarayoluq Osman bəy, nə ondan sonra onun oğlu Əli bəy, nə də ondan sonra Əli bəydən sonra məhz Ağqoyunlu bəyliyində hakimiyyətə gəlmiş Cahangir Mirzənin Azərbaycanda hakimiyyət uğrunda mübarizəsi haqqında heç bir məlumat yoxdur. Yəni bunlar Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparmayıblar. Düzdür. Məsələn Qarayoluq Osman bəy Ağqoyunlu dövləti və yaxud da Ağqoyunlu bəyliyin əsasını qoymuş Qarayoluq Osman bəy düzdür Qaraqoyunlarla Teymurlarla döyüşdə əlak olur.
daha doğrusu Ağqoyunla döyüşdə əlaqə olur. Ancaq o geniş miqyasda Azərbaycanda hakimiyyət uğrunda mübarizə aparmayıb. Azərbaycanda hakimiyyət ələ keçirməyən mübarizə məhz Qara Üsmün dövründə daha kəskin xarakter aldı və o da daha doğrusu Uzun Həsənin dövründə kəskin xarakter aldı və Uzun Həsən Qaraqoyunlu dövlətinin müəyyən və tədricən onun müxtəlif ərazilərini işğal edəndə bu dövlətin varlığına son qoyur. Yəni Uzun Həsən işğallar apara-apara Qaraqoyunlu dövləti dağılmağa başlayır. Məsələn 15-ci əsrin artıq 50-ci Çox üzr istəyirəm Mənsur müəllim. Elə bununla götürürlər ki, məsələn deyirlər ki, Uzun Həsənin, Sultan Xəlilin, Sultan Yaqubun dövründə Ağqoyunluların daha inkişaf mərhələsidir. Siz də Uzun Həsənin adını çəkdiniz. Yəni Qaraqoyunluların süqutu ilə artıq Ağqoyunluların inkişafı başlayır. Süqut edəməsin. Yox, süqut etməmişdən əvvəl Ağqoyunlular siyasi səhnəyə çıxmışlar, tarix səhnəsində. Qaraqoyunlu Osman bəy məsələn Ağqoyunlularla Şərqi Anadoluda döyüşlər aparıb. Orada nüfuz zərəsi uğrunda mübarizə aparır, o döyüşlərin birində əlaqə olur. Oğlu Əli bəyən elə bir siyasi fəaliyyəti olmayıb ciddi. Ancaq Qara Məhəmmədin də yox, daha doğrusu Cahangir Mirzənin Uzun Həsənin qardaşı, onun da yəni geniş miqyaslı siyasi fəaliyyəti yoxdur. Ancaq Uzun Həsən məhz Ağqoyunlu bəyliyində, yəni qardaşı Cahangir Mirzəni Diyarbəkirə daxil olaraq onu hakimiyyətdən devirir və hakimiyyəti ələ keçirəndən sonra o artıq siyasi hakimiyyət uğrunda, yəni geniş miqyaslı siyasi hakimiyyət uğrunda mübarizə aparır. Yəni bunun məqsədi nə idi? Məqsədi odur ki, Qaraqoyunlu dövlətinə hatə etdiyi əraziləri ələ keçirmək. Və 15-ci əsrin 50-ci illərində artıq Uzun Həsən Azərbaycan Kürdən cənubdakı torpaqları nəzarət altına aldı. 1467-ci ildə o həllici döyüş var, Muş döyüşü. Yəni o döyüş nəticəsində Cahanşah, Qaraqoyunlu Cahanşah döyüşdə öldürülür və Bağdada qədər bütün ərazilər keçir Uzun Həsənin nəzarəti altında. Yəni belə-belə Ağqoyunlu dövləti genişlənir də. Bəs Qaraqoyunlu dövləti torpaqlarının hesabına genişlənir və həmin əraziləri hatırlayır də. Bəli, ümumilik də, baxın, sadaladı hamısı bütün bu strategiyasını, Ağqoyunlular dövləti, Mənsur müəllim sadaladı strategiyasını. Ümumilik də, ümumi götürsək, hansı dövlətçilik ənənələrini gətirdilər özlərindən əvvəlki dövlətlərdən fərqli olaraq Ağqoyunlular? Bayaqla siz sual verdiniz, mən də bir qabaq açım deyim. Bu dövlətlərin adları Qaraqoyunlu, Ağqoyunlu, bu deməli təbii ki təsadüfi deyil. Yəni bu bəzən məsələn bizim düşünürlərimiz ermənilər deyirlər, bunlar qoyunçudur, belədir. Ancaq qaldı ki tarixdə məsələn bu cür adlarla məşhur olan o dövlətlər var ki, məsələn qədim dövrdə Kuşan dövləti var idi. Quşçular dövləti adından götürülüb. Məsələn Fransada Pipinlər dövləti idi. Sonradan indiki adlar formalaşıb. Qaraqoyunlu, Ağqoyunlu tayfa ittifaqı da Mənsur müəllim çox gözəldir. Orada Oğuz tayfaları tayfa ittifaqında birləşib, ancaq aparıcı tayfalar var idi. Bunların adında məsələn Ağqoyunlu, Qaraqoyunlu sözlü mənası. Ümumiyyətlə Ağ-Qara sözlərinin bizdə müxtəlif çalarları vardır. Məsələn, Qara sözü bizdə təkcə rəy mənasında bildirilir. Qaraxanlılar dövləti. Ha, Qaraxanlı, Böyükxanlı, məsələn Qarabağ. Yəni bu mənadadır. Məni belə çıxır ki, Qaraqoyunlu dövləti o qədər də özün kişi dövlət hesab etmir və böyük deməli Qaraqoyunlu tayfa ittifaqı yəni bu mənada böyük tayfa ittifaqı mənasında da ağ da yenə də məsələn bizdə təkcə rəng mənasında işlənmir və bu deməli ağ həm rəng eyni zamanda həm də bizə kiçik mənasında işlənir. Məsələn ağ bil görürsən kəndi kiçik kənd deməkdir. Yəni bu deməli dövlətin adını götürməsi, adlarının bu cür adlandırmasının çox tarix kökləri var. Bunlar əlbəttə araşdırılır və bunları dərindən bilmək lazımdır. Və sonra Mənsur müəllim çox gözəl dedi ki, məni bu dövlət, hər iki dövlət, məsələn həm Qaraqoyunlu dövləti, həm də Ağqoyunlu dövləti Anadolunun şərqində, biri Van göl ətrafında formalaşır, biri isə Diyarbəkirdə. Ancaq mən məsələn belə hesab edərdim ki, onlar da Azərbaycanda, onun niyə görə? Çünki həmin ərazilərdə yaşayan bu tayfalar Qaraqoyunlu, Ağqoyunlular, əgər orada məskunlaşıbsa, bunlar deməli həmin tayfaların köklü yerləridir. Ona görə də məsələn təsadüfi deyil ki, Şah İsmayıl dövləti yaradarkən, öz ərazisini genişləndirərkən ata-baba torpaqları Diyarbəkiri, ondan sonra bağını belə yer bölgələri artıq ələ keçirib bir müddət öz hakimiyyəti altına almışdı. Sonra məsələn tutaq ki, indiki İraqda yaşayan türkmənlər var, onlar Azərbaycan xalqının soy kökünə mühüm rol oynamış tayfalardır. Yəni Azərbaycan tarixi əraziləri heç də indiki deməli rəqəmlər də formalaşmır. Məsələn, hətta deyirlər ki, Azərbaycan tarixi coğrafiyası təqribən 400 min
qara kilo 400 min qara kilometr əraziyə qədər genişlənir. Mən ağ qoyunlar haqqında oxuyanda belə bir məlumat oxudum ki, ağ qoyunlar dövlətin ərazisi indiki dövlətlərlə götürəndə 10 dövlətin ərazisini əhatə edib. Təxminən demirəm. Ona dedi, Mənsur dedi ki, bunlar sonradan imperiya çevrilib. Çox təəssüf ki, bunlar indi az yaşayıb, onun da müxtəlif səbəbləri var. Ancaq bunların məsələn ərazi ilə keçməsi təkcə o demək deyil ki, bunlar gedib tamamilə başqa xalqların mənsub olan ərazilərlə keçirə bilər. Eyni zamanda həmin tayfaların səpələndiyi arealda olduğu, deməli səpələndiyi həmin Azərbaycan tayfalarının yaşadığı yerləri də məsələn özlərinə sahib edə bilər. Onun üçün də bu təbiidir. Digər tərəfdən məsələn Qaraqoyunda qoyun dövlətləri haqqında deməli mənsubların çox gözəl danışdı. Onları tayfa ittifaqının başçıları onların fəaliyyəti haqqında məlumat verdi. Ancaq bunların, bu məsələn, dövlətçi ölənlərinin olması həm də özünə göstərir ki, bunların öz tamğaları olub. Tamğa, yəni damğa, yəni bizim mühərrimlər. Bunların bayraqlarında heç də qara qoyunlu, qara qoçuna, qoçun şəkli yox. Onların məsələn bayraqlarına baxanda bunların simvolik deməli nişanələrinin tədqiqatı var. Orada məsələn qoyunların ta ki bayrağında qoçun şəkli ya qara qoyunların deməli bayrağında qara qoçun, qara rəngli qoçun təsviri yoxdur. Yəni bunlar simvolik. Dövlətin adı bu cürdür, ancaq onların bayraqları da, bu tamğaları da o cür, deməli, başqa, məsələn, ona oxuşar, ancaq rəmzi xarakter daşıyan tamğa və, deməli, yəni damğalardan ibarətdir. Yəni, bu, Dibiyaq deyiriz, Qaraqoyunlu dövləti və Ağqoyunlu dövləti. İndi bunlar eyni ərazilərə hat edirlər. Çünki, yenə deyirəm, bu Ağqoyunlu dövləti, Qaraqoyunlu dövlətinin hat etdiyi ərazilərdə formalaşır. Daha doğrusu, o ərazilərdə, o ərazilər coğrafiyasında genişlənərək imperiya çevrilir. Hər iki dövlətin ərazisi eynidir. Yəni, Qərbi İrandır, Şərqi Anadoludur, Gürcüstanın şərq hissəsidir. Bir məsələ ki, Şərq Gürcüstan işte, nə Qaraqoyunluların, nə də Ağqoyunluların tərkibində olmayıb. Yəni, ərazi baxımından vasa, aslı olublar. Çünki Şərq Gürcüstanda həmin baxlı dövlətlər olub, Kartli dövləti. Kaxeti çarlığı. Yəni aslı vəziyyətdə olanca buna baxmayaraq hər iki dövlətin xəritəsini göstərəndə dərsliklərdə və Şərqi Gürcüstan ərazisində hər iki imperiyanın, yəni Ağqoyunlu həm Qaraqoyunlu imperiyasının, həm də Ağqoyunlu imperiyasının tərkib hissəsi kimi bilinir. Ancaq ərazi baxımından Şərqi Gürcüstan heç bir bu dövlətlərin heç birinin tərkibində olmuyor. Kartli çarları, Kaxeti çarları yəni həmin vaxtda Qaraqoyunlular dövründə və Ağqoyunlular dövründə Kartli Kaxeti çarları yəni xərac verirlər, illik xərac verirlər hər iki dövlətin xəzinəsinə. Yəni vassal dövlətlər kimi fəaliyyət göstəriblər Şərqi Gürcüstandakı o iki dövlət, Kaxeti və Kartli çarlıqları. Ancaq buna baxmayaraq biz hər iki dövlətin siyasi xəritəsində məhz Şərqi Gürcüstan ərazisində bu dövlətlərin tərkibinə qatırıq. Yəni, bir məsələ var. Qaraqoyunlu dövlətinin və onu əvəz etmiş həmin coğrafiyada yəni həmin coğrafiyada genişlənərək imperiya çevrilmiş Ağqoyunlu dövləti tərkibinə yaxşı belə Şərqi Gürcüstandır, Qərbi İrandır, Kürdistandır, Ərməniyədir. Ondan sonra Azərbaycanın Kürdən cənubdakı torpaqlarıdır. Bu Ərəb İraqıdır. Ərəb İraqı yəni indiki müasir Dəclə Fərat çayları arasındakı ərazidir. Yəni qədim Mesopotamiyadır Ərəb İraqı. Bu ərazilərin hatırlayıb. Ağqoyunlu dövləti indi biz nəyə görə? Azərbaycan bu dövlət hər iki dövlətin mərkəzi vilayəti olub. Hər iki dövlət Azərbaycanla idarə olunub. Yəni Təbrizdən idarə olunub. Təbriz siyasi mərkəzi olub hər iki dövlət. Azərbaycan mərkəzi vilayəti olub. Ancaq bu o demək deyil ki, bu Azərbaycan dövləti. Bu Oğuz dövləti əksində. Hər iki dövləti biz düzdür Azərbaycan dövlətləri kimi götürürük. Ancaq hər iki dövlət əslində Azərbaycan dövlətinə olmalıdır. Yəni Qaraqoyunlu, Ağqoyunlu tayfaları azərbaycanlılardır. Bunlar Oğuz mənşəli tayfalardır. Və hər iki dövlət, mən bu yaxda qeyd elədim ki, Qaraqoyunlu tayfa ittifaqının əsasında Qaraqoyunlu dövləti yaranıb. Ağqoyunlu tayfa birliyinin əsasında, Ağqoyunlu dövlətinin əsası qoyulub. Deməli, bunlar Oğuz dövlətləridir. Yəni, Azərbaycan dövləti onsuz da götürülmür. Onda meclislərimizin birində xatırlayırsınız. Biz Azərbaycan dövlətini götürürük. Azərbaycan dövləti anlaşılıyor. Bunlar Oğuz, hər iki dövlət bir-birlərini əvəz etmir. Ən böyük hissəsində mərkəz Azərbaycan isə. Biz nətənədir, mərkəzi Azərbaycandan, yaxşı, mərkəz Azərbaycan olub. Düzdür, yaxşı, Hülakilər dövlətində mərkəzi vilayəti Azərbaycan olub. Cəlalilər dövlətində mərkəzi vilayəti əvvəl Ərəb İraq idi, sonra Azərbaycan təbliğ işğalından sonra Azərbaycan avtomatik olaraq çevrildi Cəlalilər dövləti mərkəzi vilayətinə. Təbriz də siyasi mərkəzə. İndi bu o deməkdir ki, mərkəzə. Digər bunlardan ən böyük üstünlüyü də ondan ibarət olub ki, Ağqoyunlar dövləti dövründə türk dili dövlət dili elan olunub. Yox, türk dili dövlət dili. Bütün kitablar elan olunub. Hansı türk dili? O biraz mübahisəli məsələdir. Türk dili düzdür. Məsələn, Uzun Həsənin bu istiqamətdə fəaliyyəti var. Məsələn, Quranı Azərbaycan tərcümə etməsi. Ancaq ki, bu dövlətləri, hər iki dövləti Azərbaycan
Azərbaycan dövləti kimi götürməkdənsə Oğuz dövləti kimi götürmək daha doğru. Çünki yenə təkrarlayıram, bunlar imperiyalardır, imperator və yaxud da imperatorluqlardır. Bunların Azərbaycanla məhdudlaşmır. Bir düzdür, Azərbaycan ərazisində Ağqoyunlu dövləti, Qaraqoyunlu dövləti. Yəni, ən çox üstünlük Oğuz tayfaları. Oğuz tayfaları, yox, birisini təhərdir. Oğuz tayfaları Azərbaycan tayfaları deyil ki. Oğuz tayfaları Azərbaycan xalqının mövcud olmuş. Əlbəttə düzdür. Bax Azərbaycanlılar Oğuz türkləri düzdür. Bəli. Və bu gün də bugün müasir dövrdə Oğuz müxtəlif məsələn Türkiyənin özündə, Türkmənistanda, Azərbaycanda, ta ki digər Balkanlarda və digər ərazilərdə yaşayan Kiprin özündə türk dilli xalqların əcdadları Oğuzlardır. Ancaq o cümlədən Azərbaycan xalqının da əcdadları Oğuzlardır. Ancaq tək Azərbaycan xalqının əcdadları ilə ancaq Oğuzlarla məhdudlaşmır. Yenə bir an qeyd edirəm ki, Oğuzlar, Oğuz tayfaları və yaxud da Oğuz türkləri Azərbaycan xalqının etnogenezində və yaxud da formalaşmasında yaxından iştirak etmiş türk mənşəli tayfalardır. Ancaq Azərbaycan xalqının təşəkkül prosesini, yəni yalnız Oğuz tayfalarından biz yəni götürsək, bu düzgün yanaşma deyil. Azərbaycan xalqının təşəkkülündə bu qeyri-Oğuz tayfaları da iştirak edib, yəni türk dilli tayfalar. Çox özür istəyirəm, Məsur müəllim. Bizdə mövzu belədir ki, Azərbaycanda mövcud olmuş qədim dövlətlərin, dövlətçilik ənənələrinin təsiri. Yəni onlar da Azərbaycanda mövcud, Azərbaycan o dövrdə, yəni Ağqoyunlular dövlətinin tərkibində olubsa, Ağqoyunlular yəni hökmdarlığı hökm sürübsə Azərbaycanda o dövlətçilik ənənələri bir məsələ var da. Bax Ağqoyunlular kimi yarım köçəri tayfalar deyil. Qaraqoyunlular yarım köçəri deyil. Yarım köçəri olmasaydı bunlar tayfa itibarında bu Qaraqoçun, Ağqoçun şəklində gəzirdi. Bunlar oturaq tayfalar deyil. Yəni əkinçi tayfalar deyil. Bunların əsas məşğuliyyəti qoyunçu heyvandarlığı konkret olaraq qoyunçuluqdur. İndi yəni götürən bunlar Azərbaycanlı Azərbaycan və yaxın ətraf ölkələri işğal edərək imperiya çevrildi. Və burada dövlət mexanizmi necə təşəkkül tapdı? Yarım köçərilərlə yerli əhalinin, axı Azərbaycanda dövlətçilər yox idi, Qaraqoyunlular Azərbaycanı işğal edənə qədər, Qara Yusif tutana qədər. Ya uzun əsən Azərbaycanı işğal edən Azərbaycan dövlətçilər yox idi. Əlbəttə var idi. Deməli yerli dövlət, yerlilərə məxsus dövlətçilik ənənələrlə yarım köçərilərə məxsus dövlətçilik ənənələri bu işğaldan sonra çoxlaşdı, birləşdi və yeni təkmilləşmiş bir dövlətçilik modeli ortaya çıxdı. Hansı idi bu? Bu artıq dövlət aparatında özünü göstərir. Məsələn, Uzun Həsənin özünün yaratdığı dövlət aparatında artıq özünü göstərir. Düzdür, mərkəzləşmiş dövlətlər deyirlər bunlar. Azərbaycanda heç bir mərkəzləşmiş dövlətlər deyil bunlar. Siyasi quruluşu feodal monarxiyasıdır. Hərbi, mən onların, məsələn, deyim də sizə, hər iki dövlət öz siyasi quruluşuna görə hərbi feodal monarxiyasıdır. Hərbi feodal və yaxud hərbi feodal dövlətləridir. Ona görə də biraz zəifləyən kimi başlayırlar dağılmağa. Bunların bazasında, bir növrəsində işğallar durur. İşğallar deyənən kimi zəifləyirlər. Və hakimiyyət uğrunda mübarizə, daxili feodal ara müharibələr, daxili çəkişmələr, xalq kütlələrinin ağır vəziyyəti və digər və xarici amillər bu dövlətlərin dağılma prosesini sürətləndirir və sonunda bu dövlətlər öz yerlərini digər dövlətə verirlər. Bu şəkildə Azərbaycan dövləti tarix davam edir. Adı bir dənə o münasibət bizim dövlət yarandan sonra əslində bunun adı dəyişilməli idi. Qaraqoyunlu dövləti yarandan sonra bu dövləti tayfa ittifaqı kimi onlardan Qaraqoyunlu tayfa ittifaqı demiyorlar. Qaraqoyunlu tayfa ittifaqı Qaraqoyunlu dövlətinə çevriləndən sonra artıq tayfa ittifaqında hakim tayfansıdır. Baharlı sülaləsi düzü. Yəni dövlət bütün Qaraqoyunlu hökmdarları Baharlı sülaləsinin nümayəndələri. Dövlətin adı Baharlı dövləti olsa daha yaxşı olar. Eyni zamanda da Ağqoyunlu dövlətində hakim tayfa Bayandır tayfasıdır. Bayandır tayfası da ilk Ağqoyunlu bəyliyinin ilk hökmdarı olan Qarayıq Osman bəydən sonuncu Ağqoyunlu hökmdarına kimi Əlbənd Mirziyə kimi və Murad Mirziyə kimi, yəni bunların fəaliyyətinə eyni vaxtda fəaliyyət göstərirlər. Bütün Ağqoyunlu hökmdarları hamısı Bayandır sülaləsinin nümayəndələri. Yəni dövlətin adını Bayandır dövləti qoysunlar. Mən də mübahisəni niyə görə bilmirəm? Qaraqoyunluları deyə bilmərəm. Ağqoyunlu hökmdarları ki, Bayandır dövləti olsun. 60-a yaxın alim, elm adamları, bilim adamları çalışırdılar. Yəni bu məsələ onları heç narahat eləmədi. Bayandır dövləti səslənmək daha gözəl olar da. Buyurun sizin münasibətiniz. Həm də bu Oğuz mənşəli əsas tayfalardan biri daha. Siz bu Azərbaycan deməli ərazinin adıdır. Ancaq Azərbaycan xalqının mənsub mənbidir. Burada bu arealda Azərbaycan deyilən yerdə yaşayan tayfalar türk tayfalardır. Məsələn Osmanlı dövləti 1299-cu meydana gəlmişdi. Onlar özlərini Türkiyə demirlər ki, onlar Osmanlı dövləti deyirlər. Hətta 1918-20-ci ilə qədər, hətta süqutuna qədər. Ancaq bu demək deyil ki, bu türklər deyil. Yəni, Türkiyə sonradan bunlara verilmiş adı. Yaxud da ki, Azərbaycan sözü, Azərbaycan adlı dövlət Azərbaycanda
Deməli, yalnız 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti meydana gələndən sonra verilmiş bir adədir. Bunun çox dərin kökləri var. Azərbaycan Xalq Cümhuriyyətini biraz ilə gedirəm. Onlar deməli, artıq həmin ərayılda yaşayan xalqın, Azərbaycan xalqının, Azərbaycan Türk xalqının bir dövlət varlığını göstərmək üçün vardı. Məhz bu cür qəbul etdirdilər. Ancaq əvvəllərsə Azərbaycanda yaşayan xalqlarımız, bizim soy köklərimiz, soy kökümüzdə mühüm rol oynamış tayfalarımız, bunlara dövlət adı verilməsi bu tarixçilərin adları deyil. Məsələn, əgər biz tutaq ki, onlara bayaqlar münasibindən dedi, qonlara Azərbaycan dövləti desək, onda bu əlbəttə tarixi mənbələrə uyğun gəlməz. Buna görə ki, həmin dövrün tarixi mənbələrində, başqa ölkələrin elçilərində, səfirlərində, digər ölkələrin məsələn rəsmi sənədlərində bunlar axı nə tər adlandırılıb, o cür o dövlətlər adlandırmaq lazımdır. Bunlar qaraqoyunlu, qoyunlu adlandırılıblar, eldənizlər adlandırılıb, sonra bunlar sonradan xanlıqlar şəklində ayrı şəhərlərin adı ilə adlandırılıb. Bu deməli, ancaq qaldı ki, bu dövlətlərin, yəni Qaraqoyunlu, Qoyunlu dövlətlərinin Azərbaycan dövlətçiliyində rolu həqiqətən böyükdür. Əgər bunlar məsələn böyük əraziləri keçirmək üçün əvvəl bir dövlət qurumuna, bir qayda-qanuna malik olmalıydı. Çünki bu qədər böyük ərazini, yəni imperiya çevrilmiş Qaraqoyunlu, Qoyunlu dövlətini Allah az müddət olsa da ələ keçirirlərsə, bunlarda bir məhkirləşmiş dövlətmə sistemi var idi. Demirəm, bunlar məhkirləşmiş dövlətlərdir. Bunlar məhkirləşmiş dövlətlər deyil. Bu tarix ədəbiyyatında da bu cür qiymətləndirilir. Ancaq bu qədər geniş ərazini ələ keçirmək üçün bunlara vahid komandanlıq lazım idi. Haqda belə bir şey formalaşmışdı. Bunlar məsələn həmin əraziləri ələ keçirirlər, orada vergi sistemi tətbiq edirlər. Bunun üçün də dövlətçi rəndləri olmalı idi. Sonra məsələn artıq uzun əsən qanunnamə verməyə başlamışdı. Yəni bilirdi ki, köçərlərin həyat tərzi elədir ki, onlar qanunçuluğa o qədər də meyil etmirlər və təbii ki, hətta Qaraqoyunlu hökmdarı, məsələn Cahanşah, ondan sonra Qaraqoyunlu hökmdarı Uzun Həsən, Yaqub Paşa, bunlar artıq başa düşürlər ki, köçəri tayfaların, tayfa başçılarının dövlətdə, onun vilayətlərə rəhbərlik etməsi, qoşunlara rəhbərlik etməsi bu dövlətin möhkəmlənməsinə, bünövrəsinə həqiqətən zərbə vurur. Onun üçün də artıq oturaq həyat tərzi keçirən şəxslərə arxalamağa başlamışlar, iri tacirlərə, ondan sonra oturaq ayanlara. Bunlar Cahanşahın hakimiyyət dövründə artıq belə bir faktor var. Ondan sonra Uzun Həsənin məsələn qanunnamə qəbul etməsi o deməkdir ki, bunlar o köçərlərinin ipin sapın yığmaq istəyirlər. Çünki dövlətçilik möhkəm qadağanı deməkdir, insan deməkdir, vergi sistemində ədalət sistemi yaratmaq deməkdir, vergidən yığılmasına qayda qanunməli möhkdə ciddi intizam yaradılması deməkdir. Yəni bu proseslər artıq başlamışdılar. Ancaq bunun məsələn axıra qədər davam etdirməməsi və dövlətlərin suquta uğraması şübhəsiz ki, hakimiyyətdə vilayətlərin hakimiyyətlərində, əyalətlərin hakimiyyətində köçəri tayfaların mühüm rol oynaması həm hərbisdə də, həm dövlətin idarə edilməsində sarayda və bunların daha çox üstünlük təşkil etməsi nəticə itibarı da həmin dövlətlərin möhkəmlənməsinə imkan vermədi. Ancaq bu dövlətlərimizə uzun müddət dövlətçiliyinin yaşamamasının, mövcud olmamasının təkcə daxili səbəbləri yoxdur. Bunların həm də xarici səbəbləri var. Artıq 15-ci əsrdə Azərbaycana həm şərqdən deməli, hücumlar, həm məsələn xüsusilə qərbdən Osmanlı dövlətinin işğalları başlanmışdı, mərkəzləşmiş dövlət idi. Ona görə də bu dövlətlərin uzun müddət yaşamamasının, dövlətçiliyin uzun müddət davam etməməsinin səbəbləri həm daxili, obyektiv, subyektiv səbəblər, ən çox obyektiv səbəblər, həm də ki, xarici amillərlə əlaqədardır. Yəni Azərbaycanda baş verən proseslər heç vaxt ola bilməz ki, onun ətrafında geniş ərayətməli arealda baş verən hadisələr nəsə qadağadar olmasın. Ona görə də bu dövlətlərin Azərbaycan tarixində dövlətçi rəndlərinin yaradılmaları inkişafında, yaradılmasında yox, haqqı var idi. İnkişafında çox böyük rolu var idi Qaraqoyunlu dövlətlərimizin. Bunlar deməli, ərazini deməli, artıq deməli, əhatə etmişdilər. Düzdür və deməli, nüvəsi və mərkəzi Azərbaycan idi, paytaxtlar da Azərbaycan şəhəri Təbriz idi, hər iki dövlətimizin Qaraqoyunlu qonlarının da paytaxtı Təbriz idi. Sonra bunun da çox təbii səbəbləri var, çünki Azərbaycan bu Qaraqoyunlu qonlu imperiyasında mərkəzi mövqe tutan bir bölgə idi, kərvan yolları buradan keçirdi, çox gözəl iqrat deməli, şəraiti var idi. Dediz Qaraqoyunlu qonlar öz saraylarında görkəmli alimləri saxlayırdılar. Başa düşürdər ki, təkcə hərb ilə dövləti yaşatmaq, inşa etmək mümkün deyil. Dövlətin möhkəmlənməsində, uzun müddətli olmasında o mədəniyyət xadimlərində çox böyük rolu var, incəsənət xadimlərində çox böyük rolu var, tarixçilərində çox böyük rolu var və təsadüfü deyil ki, Uzun Həsən öz deməli, tarixçisinə
Əbu Bəkir Əl-Tehraniyə Kitab-ı Diyarbəkiriyə adlı əsəri yazmağı əmr etmişdi və belə bir əsər də yaradılmışdı. Yəni bu dövlətin yaradılması, ondan sonra onun kökləri haqqında çox gözəl əsər yazıb. Kitab-ı Diyarbəkiriyə. Əsas mənbə də elə odur. Bəli. O Qarqoyun dövlətinin tarixini vermək üçün bu əsərin deməli unikal bir əhəmiyyəti var. Yəni bunlar artıq dövlətçilik sahəsində fəaliyyət göstərirlər. Hər birimində bunlar məsələn çox mühüm nailiyyətlər əldə etmişlər. Bu qədər geniş ərazini ələ keçirmək, öz hakimiyyəti altında saxlamaq bu əlbəttə ki o qədər də asan deyil. Bir də ki məsələn mən deyərdim ki, əgər ikinci orta əsrlərdə bu tayfalarımız, Mit Avqus tayfaları daha çox köçərə həyat tərzi keçiribsə, Qaraqoyunlu Aqonlar düzdür, bunlar köçəri tayfalar demək olar, ancaq bunlardan daha çox deməli, yarım köçəri həyat tərzi keçirən xalq demək lazımdır. Çünki bunların daimi əsrlər boyu formalaşan yaylaqları var idi, qışlaqları var idi, o ərazilərə başqa xalqlar nüfuz edə bilməzdi. Yəni, onlar həm Azərbaycan ərazisində olan yaylaqlarında, sonra qonşu ölkələrdə olan qışlaqlarında, yaylaqlarında öz vətənə hesab edir və bu əraziləri başqa bir xalqa, kənar bir xalqa, ya məsələn Qızıl Ordalılar, ya Teymurilər, ya digər məsələn qərbdən gələn hər hansı bir qüvvəyə güzəştə getmək istəmirdilər. Yəni bunlar həmin ərazilərdə əsrlər boyu yaşayan tayfalarımızdır. Təsadüfi deyil ki, 6-cı əsrin sonu 7-ci əsrin əvvəllərində Mərkəzi Asiyadan gəlmişəm Qaraqoyunlu Aqonlu tayfaları burada Azərbaycanın şimalından tutmuş tat, məli, Bayaqlı Məhsul Ölüm dedi, Dəclə Fərat çaylarına qədər geniş ərazidə yaşayıblar. Yəni bu qədər geniş ərazidə yaşamaq həm də ona görə, məsələn, uzun əsrlər boyu mümkün olmuşdur ki, bunlar həmin əraziləri öz vətəni hesab edirdilər. İndi Azərbaycanda olan məsələn, Yaradarda, Tapqaraqonlu kəndi və başqa bunlar niyə göstərir? Bunlar həm Azərbaycanın məli, şimalında yaşayıblar, Qafqaz, məli, xüsusilə Cənubi Qafqaz, Dağıstan deyilən yer olaraq Azərbaycan ərazisidir. O Azərbaycanlıların yaşadığı bölgələrdə. Hətta orada Azərbaycanlılar böyük əsəriyyət təşkil edirdi. Yəni bu qədər geniş ərazidə həm bunların sədməli yayılması, təsərrüfatla məşğul olması, həm də burada məsələn dövlətçiliyi tutaq ki, yaratması. Dövlətçilik orada var idi, mərkəzləşmiş dövlət yox idi Qaraqoyunlu Aqonlarda. Çünki ərazidən artıq böyükdür, həm də onların həyat tərzi, deməli, maldarlıq da, xüsusilə əsas birinci bir qoyunçuluqla sıx qədər idi. Ancaq bunların dövlətçiliyi var idi. Bunların deməli, alimləri var idi. Və görkəmli həm Qaraqoyunlu, həm Aqqoyunlu hökmdarları həmişə elm-mədəniyyət xadimlərinə həm himayədarlıq ediblər. Cahanşahın həqiqəli təxəllüsü ilə şeirlər yazıb. Yəni, bunlar başa düşürdülər ki, deməli, bu dövlətin yaranmasında, qorunmasında bu sahə insanlarının da çox böyük xidməti vardır və onlara himayəçilik ediblər, öz saraylarında saxlayıblar. Yəni, bunlar əslində dövlətçiliyin bəli yaranmasıdır, da inkişafıdır. Bu Qaraqoyunlu Aqonlu dövlətlərinin Azərbaycan dövlətçiliyində deməli, xidmətləri bundan görürəm. Ancaq bunların suğutunun səbəbləri də təbii ki, məsələn, suğutunun səbəblərini məsələn, mən birini deyərəm. Bu, məsələn, niyə görə tutaq ki, Osmanlı dövləti uzun əsrlər boyu mövcud oldu? Niyə görə Səfəvilər dövləti uzun müddət mövcud oldu? Hərbi feodal dövlətləri oturaq dövlətləri. Bunlarda axı, bilirsiniz, o dövrdə əsas gəlir mənbəyi deməli torpaqdır da. Əgər torpaq dövlətin mülkiyyətindədirsə, onda divan torpaqları deyilirdi. Dövlətin mülkiyyətində əgər torpaqların böyük əsərdə yerləşirsə, o deməli həmin torpaqlarda gəlir də dövlətin xəzinəsinə daxil olur. Bu həmin dövlətdən daha da uzun müddət mövcud olmasına deməli şərait yaradır. Qaraqoyunlu Aqonlu dövlətlərində xəsis torpaq mülkiyyət forması soyurqal idi. Bu soyurqal da ki, tayfa başçılarına verilir və həmin soyqal sahibləri bir dənə dövlət qarşısında məsuliyyət daşıyır ki, onlar məsələn qoşun verməz. Soyqal əslində Qaraqoyunlarda yaranmış. Onlar özü də irsi idi. Daha da soyqal manqol sözüdür. Yəni manqol dilindədir. Soyqal xidmət müqabilində verilmiş irsi torpaq mülkiyyətidir. Ancaq Azərbaycanda soyqal adlanan torpaq mülkiyyət forması Qaraqoyun, nəinki Ağqoyun, hətta Qaraqoyunlardan əvvəl olub. 14-cü əsrin sonlarında Cəlalilər dövrünə təsadüf edir. Azərbaycanda soyurqalların paylanması, ümumiyyətlə Azərbaycanda torpaq mülkiyyəti formaları içərisində soyurqalın olması, yaxud da soyurqal adlanan torpaq mülkiyyəti olması Cəlalilər dövrünə təsadüf edir. Yəni 14-cü əsrin sonlarına. Ancaq soyurqalın əsas torpaq mülkiyyəti formasına çevrilməsi məhz düşür Ağqoyunların dövrünə. Ki, məhz Ağqoyunlu dövlətini, biz Ağqoyunlu dövlətinin birinci yaranmamışdan qabaq onun dağılması haqqında danışırdı. Ancaq Ağqoyunlu dövlətinin dağılmasının səbəbləri çoxdur. Eyni səbəblər Qaraqoyunlu dövlətindədir.
daxili səbəblərdir. Sorğalların geniş miqyasda paylanması, sorğal hakimlərin mərkəzi hakimiyyətə tabi olmaması. Sorğal bütöv vilayətdir. Bütöv bir vilayət sorğalıdır. Beş kənd, üç kənd sorğalıdır. Bütöv vilayətlər, yüzlərlə kəndi olan, bir neçə şəhəri olan bütöv vilayətlər bir sorğalıdır. O hərbi və mülki xidmət müqabilində verilir və əsasən hərbi xidmət müqabilində verilir. Yəni əsasən hərbi köçəri əyanlara verilir. Həm qaraqoyunlarda hərbi köçəri əyanlara paylanır və həm də ağqoyunlarda hərbi köçəri ağqoyunlu əmirlərinə paylanır və onlar tədricə mərkəzi hakimiyyətə tabe olunur və bu da ağqoyunlu dövlətinin dağdan daxili səbəblərinin içərisində birinci nömrə, yəni əsas səbəb budur. Ancaq xarici amillər də var. İlk növbədə onu demək istəyirəm ki, o nə Uzun Həsən, nə ondan əvvəl Qara Yusuf, nə qədər cəhd göstərsələr də azı mərkəzləşmiş dövlət qura bilmədilər. Yəni bu dağınıq feodal dövlətlərini mərkəzləşmiş dövlətə çevirənmədilər. Bunun özünün də bir yəni həm obyektiv, həm də subyektiv səbəbləri var. Ancaq Uzun Həsənin və qurduğu dövlət aparatına gəldiyi isə Uzun Həsən elə bir mürəkkəb bir dövlət strukturu olmayıb. Hər iki dövlətin, mən deyirəm axı yerlərlə köçərlərə məxsus dövlətçilik ənənələri qovşanda artıq yeni bir təkmilləşmiş və nisbətən, yəni belə deyək də müasir bir idarəçilik modeli, dövlət modeli ortaya çıxır. Ancaq buna baxmayaraq hər iki dövlətin dövlət aparatı mürəkkəb struktura malik olmayıb. Məsələn, düzdür, hər iki dövlət özlərindən əvvəlki dövlətlərin dövlətçilik ənənələrini inkişaf etdirir və möhkəmləndirir. Məsələn, Qaraqoyunlu dövləti özündən əvvəl Cəlalilər dövlətinin dövlətçilik ənənələrini inkişaf etdirib, möhkəmləndirib. Ağqoyunlu dövləti Qaraqoyunluların dövlətçi ənənələrini inkişaf etdirir. Səfəvilər hər ikisinin, yəni həm Qaraqoyunluların, həm də Ağqoyunluların dövlətçi ənənələrini inkişaf etdirir və möhkəmləndirir. Məsələn, Uzun Həsənin də, ondan həmçinin Qara Yusufun da, çünki Qara Yusuf özü də Uzun Həsən səviyyəsində bir həm siyasi xadimdir, həm dövlət xadimdir. Onun da fəaliyyəti genişdir. Daha doğrusu siyasi fəaliyyəti və dövlətçilik fəaliyyəti çox genişdir. Və məsələn, Uzun Həsən və həmçinin Qara Yusuf nə qədər cəhd göstərsələr də mühüm bir tarixi vəzifənin ötəsindən gələ bilmədilər. Baxmayaraq bunlar mühüm tarixi şəxsiyyətlərdir, baxmayaraq bunlar mühüm siyasi xadimlərdir, eyni zamanda hərbi xadimlərdir. Ancaq buna baxmayaraq mühüm bir tarixi vəzifə var idi Azərbaycan torpaqlarını vahid dövlətdə birləşdirmək. Bax bu Azərbaycanda mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq. Bu mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq kimi bu mühüm tarixi vəzifənin ötəsindən təsvir olsun ki, bu görkəmli siyasi və dövlət xadimləri olan nə Qara Yusuf, nə də çünki Qaraqoyunlarda ən məşhur Qara Yusufdur. Ağqoyunlarda Ağqoyunlu sülaləsinin ən görkəmli nümayəndəsi məhz Uzun Həsəndir, yaxud da Həsən Padişahdır. Nə də Həsən Padişah və yaxud da Uzun Həsən bu mühüm mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq kimi bu mühüm tarixi vəzifənin ötəsindən gələ bilmədilər. Bax bu mühüm tarixi vəzifəni, yəni mərkəzləşmiş Azərbaycan dövləti yaratmaq kimi mühüm tarixi vəzifənin ötəsindən məhz Səfəvi sülaləsinin nümayəndəsi olan məhz Şah İsmayıl qərib. Bir məsələni qeyd edim ki, hər iki dövlət imperiya olsa da bütün Azərbaycan torpağını əhatə edə bilməyib. Bax, bu çox maraqlıdır. Qonşu ölkələr əhatə edir, yaxın və orta şərqdə, hər iki dövlət yaxın və orta şərqdə mövcud olur. Ancaq Azərbaycanı əhatə edə bilmir. Amma bütün Azərbaycan çox üzr istəyirəm. Baxın, sadaladıq, bayaq qeyd elədik ki, bu dövlətlər, hökmdarlar əsasən də Uzun Həsənin dövründə və Qaraqoyunlular dövründə, Qara Yusufun dövründə elm, incəsənət, mədəniyyət dəstəklənib. Alimlər, 60-a yaxın alim Uzun Həsənin sarayında xidmət edib. Bəs bunun Azərbaycan mədəniyyətinə nə kimi töhfəsi oldu? Azərbaycan mədəniyyətinə şübhəsiz ki, böyük təhlükəli təsir oldu. Ona görə ki, bu dövrdə, məsələn, Qaraqoyunlu, Ağqoyunluların hakimiyyət dövründə Azərbaycanda bir sıra görkəmli elm, incəsənət xadimləri yetişdi. Məsələn, bu dövrdə, Bəyəxilər Mənsur Məmlidi, Quranın tərcüməsi Uzun Həsən tərəfindən belə bir göstəriş verildi. Onun hüzurunda tərcümə oldu. Sonra, yəni, bu dövrdə, məsələn, Azərbaycanda Təbriz miniatür sənəti daha da inkişaf etdi. Düzdür, 13-14 qoyulmuşdu Azərbaycan təbrik miniatür rəssamlıq incə sənət məli bu sahəsi, ancaq bu dövrdə daha dinkişəb etdi. Məsələn, təsadüfi deyil ki, 15-ci əsrdə mövcud olmuş Qaraqoyunlu Ağqoyunlarda yaşayan Azərbaycanın bir sıra görkəmli miniatür rəssamlarının əsərləri bu saatin dünya muzeylərinin bəzəyidir. Sonra bu dövrdə Azərbaycan mədəniyyəti inkişafında böyük məsələn nailiyyətlərdən biri onun ibarətdir ki, həm Qaraqoyunlular, həm də Ağqoyunlular hal-hazırda Azərbaycanın memarlıq incilərindən olan tarixi abidələri yaratıblar. Məsələn, Göy Məcid Təbrizdə Can Şah tərəfindən inşa etdirilib. Uzun Həsənin hakimiyyət dövründə özünün təşəbbüsü ilə Qeysəriyyə bazarı, Məqsudiyyə, Nəsriyyə mədrəsə binaları, sonra Heşt Behişt kimi möhtəşəm bir saray kompleksi yaradılıb. Fransız səyyahı Şardin yazırdı ki, mən deməli Təbrizdə olarkən burada bir nəhəng bir bazar gördüm. Deməli orada
təxminən bir 6000 dükan olan bazardır. Bu deyir ki, bu bazar, yəni nəinki Azərbaycanda, da deyir bütün Asiyada ən böyük bazardır ki, bu məhz Həsən Padşahın tikdirdiyi Qeysərə bazardır ki. Mən təşəkkür edirəm Mənsur müəllim, İlham müəllim, gəldiniz. Qiymətli vaxtınızı ayırdınız, verilişimiz çox təəssüf ki, başa çatır. Mən hər dəfə bu çox təəssüf ki sözünü ona görə deyirəm ki, yəni heç verilişi sonlandırmaq istəmirsən. Verilişimiz o qədər maraqlı gedir ki, təşəkkür edirəm. Sağ olun, sağ olun. Gəldiniz.